Demişdim axı, partlayış qiymətlər olacaq bizdə. Deməli 1.5 1.6 dizel mühərriklərin üstdən çıxma orijinal starterlərdir. Qiymət olub 10 manat. Bir dənə apardın, 10 dənə apardın, fərqi yoxdur. Qiyməti bir dənə qiymətdir, 10 manat. Gəl yığ apar. Dinamolarımızdır. Qiyməti olub 40 manat. Bundan əlavə motorlarımız da var. TikTok'tan gələn müştərilərə xüsusi endirimlərimiz var. Kompressorlardır. i30, Seat, Accent'in kompressorları qiymət olub 100 manat. Nasoslarımızdır. Dizel mühərriklərin yanacaq nasosları qiymət olub 40 manat. Bundan əlavə Hyundai Kia modellərinə hər növ ehtiyat hissələrimiz mövcuddur. Turbolarımız gəlib, topanan turbolar gəlib. Turbolara xüsusi endirim var. Bax TikTok'dan gələn izləyicilərə. Kimə nə lazımdırsa Hyundai Kia ilə bağlı bir maşına aid ümumiyyətlə nə detal lazımdırsa hamısı bizdə satışda mövcuddur. Nömrəyə zəng eləyin, əlaqə saxlayın WhatsApp və yaxud zənglə. Gəlin, ehtiyat hissələrimizi münasib qiymətə əldə eləyin. Sağ olun, salamat qalın.